Kiyev vilayətinin Brovarı şəhərində uşaq bağçası yaxınlığında helikopter qəzəyə uğrayıb. Helikopterin göyərtəsində Daxili İşlər Naziri Denis Manastırski, onun birinci mavini Yevgeni Yenin və dövlət katibi Yuri Lubkoviç olub. Bugün səhər yanvarın 18-də Brovarıda dövlət fövqəladə hallar xidmətinin helikopteri qəzəyə uğrayıb. Helikopter qəzası nəticəsində Daxili İşlər Nazirliyinin rəhbərliyi, nazirin birinci mavini və dövlət katibi həlak olub deyə Ukrayna Milli Polisinin rəhbəri Igor Klimenko məlumat verib. Hazırda qəza nəticəsində 18 nəfərin öldüyü məlumdur. Onların arasında 3 az yaşlı da var. 30-a yaxın yaralı, o cümlədən 15 uşağın isə xəstəxanaya yerləşdirildiyi bildirilir. Qəzanın səbəbləri araşdırılır. Faciə qurbanlarının sayının çox olması helikopterin uşaq bağçası yaxınlığında düşməsi ilə izah olunur.